Naxçıvan şəhərində içkili halda dövlət yol polisi əməkdaşları ilə zarafatlaşan şəxs saxlanılıb. Qaynar infoya istinadla xəbər verir ki, 1965-ci il təvəllüdlü Naxçıvan rayonu aşağı Uznoba kəndində anadan olmuş Nihal adlı şəxs restoranda yemək yedikdən sonra yol kənarında dayanan dövlət yol polisi əməkdaşına yaxınlaşaraq "Haran ağrıyır rəis" sözünü işlədib. Daha sonra isə o "Komandir, üzr istəyirəm, sizi səhv salıb zarafat etdim" deyə əlavə edib. Polis əməkdaşı isə "Siz kimsiz mənlə zarafat edirsiniz?" deyə cavab verib və hadisə yerinə post patrol xidməti əməkdaşlarını çağırıb. Nihal adlı şəxs saxlanılaraq barəsində İnzibati Xətalar Məcəlləsinin 510 və 535.1-ci maddələri ilə protokol tərtib edilib və baxılması üçün məhkəməyə təqdim olunub. Məhkəmənin qərarı ilə o 150 manat məbləğində inzibati qaydada cərimə edilib.